Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Amerikalı kəntri müğənni Namiq Cud 76 yaşında vəfat edib. Axşam az xəbər verir ki, bu barədə ifaçının qızları məlumat yayıb. Bildirilib ki, Namiq uzun çəkən ruhi xəstəlikdən sonra dünyasını dəyişib. Qeyd edək ki, ifaçı 1983-cü ildə qızı Vaynona Cud ilə birlikdə Tejuds qrupunu yaradıb. Qrup 5 Grammy mükafatına layiq görülüb. Lakin 1991-ci ildə Namiq'e hepatit diagnozu qoyulduqdan sonra qrup dağılıb.